Cüda üzrə region birinciliklərinə start verilib. İlk yarış Göygöl Olimpiadman kompleksində baş tutub. Birinciliyə 250-dən çox tatami ustası qatılıb. Yeniyetmə yaş qrupundan olan idmançıların iştirak etdiyi yarışda Qərb bölgəsinin cüdoçuları medallar uğrunda qüvvələrini sınayıblar. Region birinciliyində Gəncə, Şəmkir, Tovuz, Qazax, Axstafa, Samux və Göygöl təmsilçiləri mübarizə aparıblar. Bölgələrdə uğur qazanan cüdoçular ölkə birinciliyinə yollanacaqlar. Regionlarda bu kimi yarışların keçirilməsinin məqsədi perspektivli yeniyetmələri müəyyənləşdirmək, regionlarda cüdonun inkişafı həm də cüdomuzun gələcəyi üçün yeni parlaq nəsil yetişdirməkdir. Yarışlarımız gördüyünüz kimi gözəl keçir və federasiyamızın bu yarışları keçirmək üçün zonalara ayrılan diqqəti göz qabağındadır və biz bunun üçün təşəkkürümüzü bildiririk. Hər şey hakimlik, diqqət, hər şey gözəldir. Və idmançılarımızı Respublika birinciliyində uğurlar arzulayıram. Bildiyiniz kimi, regionlarda artıq yığma komandaların təlim məşqləri keçir və bura bizim uşaqlar hazırlıqlı gəlirlər. İnşallah Azərbaycan birinciliklərində nəticə göstərib regionları daha da irəli çəkməkdir məqsəd və bunu da federasiyamız can başla köməkliyin eləyir.